Sual verirlər ki, müzakirə zamanı belə bir məsələ ilə üzləşdik. Zəhmət olmasa kömək edərdiniz. Əgər bir qardaşın övladı ateist, deist olarsa və ya başqa bir dində, yəni xristiyan, buddist, yəni bütpərəst və s. olarsa, övladı da 17-18 yaşına çatıb, amma hələ öz məişətini qurmayıb. Yəni, ya tələbədir, ya işsizdir. Belə olan halda həmin müsəlman qardaşımız övladının məişətinə baxmalıdırmı? Sonra isə deyir ki, onun məişətinə baxması ata-övlad münasibətinə daxildir, yoxsa müsəlman-qeyri-müsəlman münasibətinə daxildir. Bu cür məsələlərdə hökm necədir deyə sual verir. Bismillah, elhamdülillah, və salatu və səlamu alə rasulillah və alə əlihi və ashabihi əcməin, əmmə bəd. Cavab belədir ki, ilk öncə, hər kimin ki yaxınları, istər oğlu qızı olsun, istər qardaşı olsun, istər ata-anası qeyri-müsəlmandırsa, o insan ilk növbədə bilməlidir ki, ən xeyirli insanlar belə bu cür sınağa çəkiliblər. Nuh əleyhissalamın oğlu, İbrahim əleyhissalamın atası, Lut əleyhissalamın həyat yoldaşı və s. peyğəmbərlərin yaxınlarından belə qeyri-müsəlman olanlar olmuşdur. Onlar Allahın sevimli bəndələri olduqları halda bu cür əziyyətdən qurtula bilməyiblərsə, bizdən olan digər müsəlmanlar da bu cür sınaqla qarşılaşdıqları zaman gərək çox da üzülməsinlər. Qeyri-müsəlman qohumlara, ələl-xüsus da sualda qeyd olunan qeyri-müsəlman, dinsiz oğula gəldikdə isə deyirik ki, bu məsələnin çox dəqiq təfsilatı var. Elm əhli bu haqda danışarkən sevgi bağları ilə maddi bağlar arasında fərq qoymuşlar. Bir kafirlə sevgi əlaqəsi, sevgi rabitəsi icazəli deyil. Amma maddi dəstək məsələsi əgər dəvət məqsədi ilə olarsa, doğru olana görə bunda bir problem yoxdur. Sevgi əlaqəsi isə ona görə olmaz ki, hər bir müsəlman sevdiyi kimsəni Allah üçün sevməli və nifrət etdiyi kimsəyə də Allah üçün nifrət etməlidir. Uca Allah Quran-ı Kərimdə bir ayətdə belə buyurur. Yə əyyuhəl-ləzinə əmənu, lə tətəxidu əduvvi və əduvvəkum əvliyə. Ey iman gətirənlər, mənim düşmənimi də, özünüzün düşmənini də özünüzə dost tutmayın. Digər bir ayədə isə uca Allah belə buyurur. Yə əyyuhəl-ləzinə əmənu, lə tətəxidu əl-kəfirinə əvliyə əmin dunil-müminin. Ey iman gətirənlər, möminləri qoyub kafirləri özünüzə dost tutmayın. Başqa bir ayədə isə uca Allah belə buyurur. وَبَدَى بَيْنَنَا وَبَيْنَكُمُ الْعَدَاوَةَ وَالْبَغْضَاءَ أَبَدًا حَتَّى تُؤْمِنُوا بِاللَّهِ وَحْدَهِ Siz tək olan Allaha iman gətirincəyə qədər bizimlə sizin aranızda daim ədavət və nifrət olacaqdır. Həmçinin alimlər bu məsələdə müsəlmanlara qarşı vuruşan kafirlərlə müsəlmanlara qarşı vuruşmayan kafirlər arasında fərq qoyublar. Yəni, qohum və yaxınlardan olan qeyri-müsəlmanlarla müsəlmanlar arasında adətən müharibə düşmənçiliyi olmur, lakin din düşmənçiliyi olur. Bu din düşmənçiliyi isə müəyyən vaxtdan sonra ya konkretləşir, ya da ki, aradan qalxmış olur. Yəni, ola bilsin ki, sualda qeyd olunan atanın dinsiz övladı hələ şübhəyə yeni düşüb və ya həmin şübhə onda tam oturuşmayıb və hələ də onun qayıtmasına ümid var. Bu qeyd olunan ilkin mərhələdə şübhəyə düşmüş dinsiz övladla söhbət edilir, onun şübhələri aradan qaldırılır və o İslama dəvət edilir. Əgər qayıtmazsa, ata öz övladı ilə münasibətləri soyuq edir, onu bir müddət danışdırmır. Yəni, əlaqələr əvvəlki kimi olmur. Sual verilə bilər ki, bəs nə üçün dinsiz övlad haqqında ağır hökmdən danışmadınız? Cavab odur ki, dinsizlər haqqında ağır hökmlər yalnız şəriət ölkələrində tətbiq edilir. Sekulyar ölkələrdə isə bu cür işlər öz başına yerinə yetirilə bilməz. Hətta şəriət ölkəsində belə bu cür qərarlar öz başına yerinə yetirilmir. Bu cür qərarlar hakim və ya onun naibi, yəni köməkçisi tərəfindən icra edilir. Alimlərimiz buyurublar ki, sekulyar ölkələrdə İslam şəriəti hansı miqdarda tətbiq oluna bilirsə, o miqdarda da tətbiq olunur. Geridə qalan məsələlər isə müsəlmanlar üçün üzürlü sayılır. Yəni, bu konkret məsələyə gəldikdə məlumdur ki, heç bir ata öz övladının ağır şəkildə cəzalandırılmasını istəməz.
Təbii ki, bu qeydimiz məsələnin emosional tərəfidir. Ona görə də sekulyar bir ölkədə bir valideyn özünün ateist, deist övladına və ya xristiyan, bütpərəst və başqa inancda olan övladına yalnız soyuq davranmaq, ümumi əlaqələri kəsməklə müamilə edir. Amma ona maddi yardım etməkdə şəriətin məsləhəti olarsa, bunu etməkdə bir problem yoxdur. Sual verilə bilər ki, dinsiz bir övlada maddi yardım etməkdə şəriətin hansı məsləhəti ola bilər? Cavab odur ki, birincisi, valideynlə əlaqənin müəyyən bir formada qurulacağı təqdirdə övladın himayəsinin tam bir şəkildə qeyri-müsəlmanların əlinə keçməməsi üçün hər hansı bir formada valideynlə cüz'i bir əlaqənin qalması, onunla da dinsiz övladın tövbə edib qayıtmaq istədiyi zaman onun qayıtmağa bir ümidinin olması. Necə deyərlər, qayıtmağa bir üzü olsun. İkinci aspektdən isə İslama dəvət məqsədi ilə maddi yardımı kəsməmək. Məlumdur ki, Quran-ı Kərimin ayələrindən birində qeyri-müsəlmanlardan bir qisminə İslama dəvət məqsədi ilə zəkatdan bir pay düşdüyü qeyd olunmuşdur. Belə olduğu halda bir ata özünün dinsiz övladına maddi yardım da edə bilər. Çünki onun məqsədi də övladını İslama dəvət etməkdir. Quran-ı Kərimdə qəlblərinin İslama isinişdirilməsi üçün özlərinə zəkat verilən kafirlər müəlləfəti qulubuhum deyə adlanıblar. Bir atanın dinsiz oğluna isə zəkat kimi yox, dəstək olaraq İslama dəvət məqsədi ilə yardım etməsi şək yoxdur ki, ona müsbət təsir göstərə bilər. Deməli, bir ata özünün dinsiz övladına sevgisini kəsir və onunla soyuq davranır, lakin ona maddi yardım ehtiyac olduğu zaman eləyə bilir. Uca Allah Quran-ı Kərimdə belə buyurur. لا ينهاكم الله عن الذين لم يقاتلوكم في الدين ولم يخرجوكم من دياركم أن تبروهم وتقسطوا إليهم إن الله يحب المقسطين. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə yaxşılıq etməyinizi sizə qadağan etmir. Şübhəsiz ki, Allah insaflı davrananları sevir. Bu məsələ aydın olduqdan sonra sualda qeyd olunan bu məsələ çoxsaylı dəlillərə əsasən müsəlman, qeyri-müsəlman məsələsinə daxildir. Və ən aydın dəlillərdən biri də Nuh əleyhissalamın öz oğluna "Oğlum mənim ailəmdəndir" dediyi zaman uca Allahın ona "İnnehu leysa min ehlika" deməsidir. Yəni o sənin ailəndən deyil deyə Nuh əleyhissalama cavab verməsidir. Çünki o tək olan Allaha iman gətirməmişdi və bütün peyğəmbərlərin dini olan təkallahlıq dinini qəbul etməmişdi. Əgər Nuh əleyhissalamın oğlu ilə özü arasında ata-oğul münasibəti qalsaydı, uca Allah ona belə cavab verməzdi. Cavabımızın bu hissəsi qeyri-müsəlman qohumlara fərqi yoxdur, istər oğul olsun, istər başqaları olsun, sevgi göstərmək məsələsinə aid olan cavabdır. Amma qeyri-müsəlman qohumlara yaxşılıq etmək məsələsinə, maddi yardım və ya dəstək göstərmək məsələsinə gəldikdə isə, istər Allahın elçisi Muhammed s.a.v. olsun, istər onun sahabələri olsun, onlar öz qeyri-müsəlman müşrik qohumlarına dəvət məqsədi ilə maddi yardımda bulunmuşlar. Ümid edirəm ki, bu qədəri kifayətdir. Və axir dəvana ənəlhamdülillahi rabbil aləmin.